Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəki təqdim edirik. Xırdalan şəhərinin tam mərkəzində, bazarın qarşısında, Prospekt yolun kənarında. 2 otağa düzəlmə bir mənzildir. Foyesidir. Burada belə bir yataq otağı var. Yataq otağından balkona çıxışı var. Belə bir balkonu var. Bina tam yaşayışlı bir binadır. Sənət şirkət daxili müqavilədir. Burada isə belə bir sanitar qovşaq var. Burada belə bir qonaq otağı var. Burada isə belə bir mətbəx yığılıbdır. Xırdalan şəhərinin tam mərkəzində yerləşir. Mənzilin qiyməti şərh bölməsində qeyd olunacaqdır. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüz varsa, mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugünə bu qədər, sağ olun.